Fransa ile Azerbaycan arasında olan münasibetler hesab edirəm ki bizim biz tarixi prizmadan buna baksaq öz en aşağı nöqtəsindədir ve bunun səbəbkarı ve bunu düşünürüm ki herkes açık şekilde görebilir Azerbaycan tarafı olmayıb. Azerbaycan tarafı Fransa ile münasibetlerin pisləşməsinə, onun krizis böhran səviyyəsinə çatmasının üçün heç bir təşəbbüs irəli sürmüyor. Əsaslar olsun ki, belə qəbul olunmayan negatif addımlar təşəbbüskarı hər zaman Fransa olub. Bəzi hallarda bu Fransa tərəfindən açıq bəyanatlar, ölkəmizə qarşı təhdid, ölkəmizə qarşı hansı hədə elementlərini özündə ehtiva edən açıqlamalardan ibarətsə, bir çox hallarda heç ola bilsin ki, geniş Azərbaycan ictimaiyyəti bu barədə məlumatlı deyil. Ancaq mən tam məsuliyyətindən onu da qeyd edə bilərəm ki, bundan az olmayan örtülü şəkildə müxtəlif platformalarda altdan, belə demək olarsa, ölkəmizə qarşı da sistemli işin arxasında duran əsas ölkə məhz Fransadır. Yalnız Fransa deyil, ancaq yəqin ki, nömrə bir Fransadır. Və təbii ki, bu addımları atan ölkə ona hazır olmalıdır ki, Azərbaycan da buna adekvat cavab verəcək. Sinan xanım, bilirsiniz, Fransanın Azərbaycanın bu münasibəti dəyişməlidir və dəyişəcək. Mən düşünürəm ki, Macron dönəmindən sonra, bilirsiniz, əvvəllər bizim Fransa ilə çox yaxşı münasibətlərimiz olub. Biz Fransanın mədəniyyətinə müəyyən, belə deyək, maddi və mənəvi dəstək olmuşuq. Fransa rəhbərliyi Azərbaycana hər zaman ehtiramla yanaşıb. Bu son hadisələr, əlbəttə, indi Azərbaycan Xarici İşlər Naziri də qeyd elədi. Əlbəttə ki, Fransa deməli, vətəndaşının Azərbaycan ərazisində o şpionajda cəsusluq etməkdə suçlanması. Fransa, sən qoskocaman Avropa dövlətisən, bir səbr elə, məsələlər sona qədər yekunlaşsın, ondan sonra sözünü deyərsən. Sınav sursat da verir axı hazırda Fransa, Azərbaycan. İndi ona gələcəyim. İki Azərbaycan diplomatını sən persona non grantı elan eləyirsən, amma izah eləmirsən ki, bu, belə dedi, günahsız diplomatların yeri yanmışı mən təşəkkür edirəm. Azərbaycan Xarici İşlər Naziri hər iki diplomatı qəbul elədi. Yəni, onların hər hansı bir suçu, yəni biz özümüz də gözəl bilirik, onların hər hansı bir suçu yoxdur. Sadəcə bu, Fransanın şıltaqlığı idi ki, siz bizim iki əməkdaşı persona non grantı elan edirsiniz, biz də belə edirik. Siz biraz Macron son vaxtlar, yəni, ümumiyyətlə, 2020-dən bu yana, artıq 4-cü ilə girmişik, Ermənistan onu elə bir vəziyyətə, elə bir pis duruma salıb ki, o üzr istəyirəm ifadəmə görə, Çinan xanım, yenə də 6-cı günü yada salaraq demək istəyirəm, o Macronun başına uçan o yumurtalar var, o görüşlər zamanı. Yəni, buna yumurtalar da dərs olmadı, Ermənistanın ona ötürdüyü yalanlar da dərs olmadı. Çox təəssüflər olsun. Bilirsiniz, Fransa münasibəti dəyişməlidir. Mən də razıyam hörmətli Xarici İşlər Nazirimizlə ki, yəni, əsas oyunçulardan biri bu günləri Azərbaycana qarşı Fransadır. Elə Fransanın sizin də qeyd etdiyiniz kimi Ermənistana ötürdüyü o, deməli, nə bilim, bastionlardır, nələrdir. O bölgədə bizim üçün hər hansı bir böyük bir problem deyil. Yəni, özləri də gözəl bilirlər ki, onların bastionu sanki 1-ci sinif uşağı ilə 8-ci və ya 9-cu sinif uşağının müqayisəsidir. Yəni, silah müqayisəsini mən nəzərdə tuturam. Yəni, o təsir nöqtəyi nəzərdən. Ona görə, bilirsiniz, Fransanın münasibəti dəyişməlidir. Ümid edirəm ki, dəyişəcək. Fransa özü də təkcə Fransa deyil. Yəni, Avropada çox dövlətlər, istər okeanın o tayında olsun, istəyir Avropa dövlətləri Azərbaycanın əhəmiyyətini gözəl anlayırlar, gözəl başa düşürlər. Ümid edirəm ki, yəni, bu Cənubi Qafqazda vəziyyətin daha da gərginləşməməsi üçün Fransa yenə də öz adımlarına diqqət yetirəcək və vəziyyətin gərginləşməsinə səbəb olacaq adımlardan çəkinəcək.